Ötən gün iyunun 3-ü Ermənistanda Başnazir Paşinyanın hakimiyyətin son günü olmalıydı. Ən azı revanşist qüvvələr əlbəttə ki, xaricdən gələn dəstəklə Paşinyanı devirmək üçün son fürsətdən istifadə etmək niyyətində idi. Erməni müxalifəti parlamentdə qondarma qurumun müstəqilliyinin tanınmasını. Habelə, Ermənistan-Türkiyə münasibətlərinin normallaşdırılması prosesinin dayandırılmasını nəzərdə tutan sənədləri müzakirə çıxaracaqdı. Nə iclas baş tutdu, nə də ki Paşinyan getdi. Nikol həmin saatlarda Avropa İttifaqının nümayəndəsi Tayivo Klarla görüşürdü. Gecəyə yaxın İrəvan küçələrində baş verənlərsə bir daha onu göstərdi ki, hər şey göründüyü kimi deyil. Kimsə düzün desək, hamımız bilirik hansı qüvvələr Ermənistanda vəziyyəti gərginləşdirmək və sülhə doğru gedən Bakı-İrəvan danışıqlarını pozmaq istəyir. Ötən gecə İrəvanda yaşananları təhlil etmək üçün hələ tezdir. Bunu saxlayaq gələn həftəyə. Amma bir şeyi dəqiq demək mümkündür ki, biz sülhə doğru irəliləyirik. Bunu Bakıya neft-qaz üçün gələn qonaqların hazırda Şuşada olması da, həftənin əvvəlində ölkəmizdəki diplomatik korpusların nümayəndələrinin Kəlbəcərə səfəri də sübut edir. Hələ üstəlik, əvvəllər belə səfərlərə qatılmayan səfirliklər belə artıq son anda olsa da Kəlbəcərə gedən avtobusa otururlar. Həmin o Kəlbəcərə ki, düz bir il əvvəl xidməti vəzifələrini yerinə yetirərkən həmkarlarımız Azərbaycan televiziyasının operatoru Siraj Abışov və Azərtacın əməkdaşı Məhərrəm İbrahimov minaya düşərək şəhid olublar. Allah rəhmət eləsin. Bu həftə Moskvada Azərbaycan, Rusiya və Ermənistan baş nazirlərinin müavinləri də nəhayət ki bir masa ətrafına əyləşdi. Azərbaycan-Ermənistan sərhədinin delimitasiyası üzrə üçtərəfli işçi qrupun iclası keçirilib. Heç kim demirdi ki, proses asan olacaq, amma proses gedir. Əsas da budur. Ermənistanda cəmiyyət daxili parçalanma sürətlə gedir. Onları revanşist və ya realist, pragmatik və ya idealistik kimi cəbhələrə də bölmək olar. Bir yanı Nikol, digər yanı Robik olan erməni cəmiyyəti təbii ki, monolit deyil. Hazırki hökumətin devrilməsini tələb edənlər açıq üstünlüyə malik deyil. Lakin hazırki narazılığın sonda qeyri-mütənasib şəkildə kütləvi bir şeyə çevrilməsini istisna etmək olmaz. Ermənistanın baş naziri Nikol Paşinyan Ermənistan cəmiyyətinin ən sülhsevər təbəqəsini təhqiq etmək və onun dəstəyini qazanmağa çalışdığı bir vaxtda baş naziri tənqid edənlər Nikol Paşinyanın ermənilərə təklif etdiyi sənədin şərəfsiz sülhdən başqa bir şey olmadığına inanırlar. Amma iqtidarla müxalifət arasında qarşı durmanın indiki mərhələsi ümumilli parçalanmanın zirvəsi deyil və hazır ki baş nazir vəzifədə olduğu müddətdə ən şiddətli ümidsizliyin əsasında deyil, o keçmişdə daha böyük təhlükə ilə üzləşib. Lakin buna baxmayaraq bu zirvəyə çatmağı bacarıb. Hələ 2021-ci ilin iyununda keçirilən növbədən kənar seçkilərdən əvvəl Paşinyan hökumətinin perspektivləri daha acınacaqlı idi və hakimiyyətin itirilməsi təhlükəsi potensial olaraq qaçılmazlaşardı. O zaman ermənilərin beynini çaşdıran sual Paşinyanın 2020-ci il fəlakətli müharibəsindən sonra seçici dəstəyini qoruyub saxlaya bilməyəcəyi ilə bağlı idi və bu kritik suala müsbət cavab verilmişdi. Nəticə etimad səs verməsi və sülh gündəmini həyata keçirmək üçün yeni mandat təklifi kimi qəbul edildi. Amma müxalifətin Paşinyanı və onun hökumətini devirməsinə imkan verəcək kifayət qədər güclü tənqidi kütlə yaradılmasa da, belə bir izdihamın qısa zaman ərzində qarşısı alınmaz qüvvəyə çevrilməsi mümkündür. Deyirlər, qisas hissi güclü zəhərdir. Və erməni cəmiyyəti bir zamanlar onu tam şəkildə idarə edən ölümcül zəhərli ambisiyanın sönməz cazibəsinə qalib gəlməyə yaxın deyil. Məsələn, Respublikaçılar Partiyasından Armen Gevorkyan iddia edir ki, bugün müxalifəti hərəkətə gətirən revanşizm deyil, millətin ləyaqətini aydın şəkildə müəyyən edilmiş qırmızı xətlər çərçivəsində qorumaq istəyidir. Bununla belə mahiyyət eynidir. Milli özünə inamın itirilməsindən kədərlənmək və ümidsizcəsinə Bakının sülh planından imtina etməklə İkinci Qarabağ müharibəsinin nəticələrini aradan qaldırmaq ideyasına sadiq qalmaq. İndi Paşinyan da çaşqınlıq içindədir və özünü aşağılayanları sakitləşdirmək üçün böyük təxribatları əl atır. Sülh gündəmindən imtina etmək ona bir anlıq möhlət verər ki, bu da uzunmüddətli perspektivdə onun kursuna zərər verə bilər. Hər dəfə Brüsseldə və ya Moskvada ümid işartları yanan kimi tez də sönür və bu ermənilərin üzündən baş verir. Paşinyanın daxili auditoriyaya oynadığı aydındır. Ümumiyyətlə, ermənilərin də ikibaşlı oyunu növlərində mahir usta olduqları məlumdur. Amma erməni cəmiyyəti anlamır ki, ikibaşlı oyun aparmaq hələ iki başa sahib olmaq deyil. Daha doğrusu, erməni cəmiyyəti davamlı olaraq Qərbi, həm də Moskvanı razı sala bilmir. Bakı isə münasibətlərində səmimidir. Çünki haqlıdır.
Prezident İlham Əliyev Nikol Paşinyanın niyyətini bilir. Başnazirin Ermənistanda davam edən kütləvi aksiyalarından bir bəhanə kimi istifadə etdiyini da anlayır. Elə bu həftə Vladimir Putinlə telefon danışığının əsas mahiyyəti də bu idi. Prezident İlham Əliyev Qərbin təklifi ilə Nikol Paşinyana 3 dəfə şans verdi. Müəyyən irəliləyişlər olsa da Bakirovanın səmimi olmadığını bir daha gördü. İndi növbə noyabrın 10-da Azərbaycan-Rusiya-Ermənistan liderlərinin imzaladığı sənəddə özünü sülh təminatçısı kimi xarakterizə edən Kremlə çatıb. Hazırda Azərbaycan növbəti addımları üçün hüquqi baza yaradır. Avropa İttifaqı ilə danışıqlarda dialoqa hazırlıq, sülh müqaviləsi təklifi, Rusiya ilə təmaslar və s. Bakının İrəvana hələ də istisna olunmayan kəskin cavabı üçün sağlam zəmin təşkil edəcək.